Haqq Səsi TV1-in QTV kanalına, Kanal 8 TV-nin izləyicilərinə şəhidimiz Elgün Elşadoğlu haqqında məlumat verəcəm. Gənc şəhidimiz Elgün Elşadoğlu Lənkəran rayonunun Liman şəhərində anadan olub. 13 sentyabr 2023-cü il tarixində Kəlbəcərdə çətin relyefli dağlıq ərazidə hərbi nəqliyyat vasitəsinin qəzaya uğraması nəticəsində şəhid olmuş Həsənov Elgün Elşadoğlunun nəşi Binə qəsəbəsinə gətirilərək silahlı qüvvələrinin hərbi orkestrinin müşayiəti və əsgərlərin yayılma ateşi altında Şəhidlər Xiyabanında torpağa tapşırılıb. Dəfn mərasimində Xəzər rayonunun icra hakimiyyətinin başçısı Elşən Salahov, YAP Xəzər rayonunun təşkilatının sədri Namiq Əhmədov, Müdafiə Nazirliyinin hərbiçilərinin, rayonun hüquq mühafizə orqanlarının, əməkdaşlarının, ictimaiyyət nümayəndələrinin və şəhidin yaxınları iştirak ediblər. Mərasimdə çıxış edən Xəzər rayonunun icra başçısı Elşən Salahov şəhid olmuş hərbi qulluqçunun ailəsinə başsağlığı verərək torpaqlarımızın müdafiəsi zamanı şəhid olanlarla qürur duyduğunu, onların daim xatirələrdə yaşayacağını vurğulayıb. Dəfn olunduqdan sonra Azərbaycanın müqəddəs üç rəngli bayrağı şəhid atası Elşad Hüseynova təqdim edilib. Bəyaz örpəyinin rəngi qaraldı. Ətirli baxçanı toz duman aldı. O ötən günlərin yadına saldı. Biz sizə borcluyuq şəhid anası. Sağalmaz qəlbindən övlad yarası. Gözləri yol çəkir, dinmir, danışmır. Övlad yoxluğuna heç vaxt barışmır. Şəklinə baş qoyur, şəkil danışmır. Biz sizə borcluyuq şəhid anası. Sağalmaz qəlbindən övlad yarası. Hərdən laylasıyla səsləyir ana, bilməyir üz tutub getsin hayana. Bala gözləyənə, hay harayına, mən qurban olaram şəhid anası. Sağalmaz qəlbindən övlad yarası, biz sizə borcluyuq şəhid anası. Allah bütün şəhidlərimizi rəhmət etsin, ailələrinə səbir versin.